Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 əsas yaşayış kompleksində 6 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 52 kvadrat metr olan 2 otağa düzəldilmiş təmirli və əşyalı evimiz satışa çıxmışdı. Bu girişdə bir kladovka yeridir. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Bu mənzilimizin yataq otağıdır. Və bu gördüyünüz əşyaların hər biri mənzilimizdə qalacaq. Burada açıq balkonumuz var. Mən yataq otağını tam formatda verim. Bu bizim yataq otağımızdır. Burada açıq balkonumuz var. Gördüyünüz kimi böyük açıq balkonumuz var. Və mənzilimiz, binamız parka yaxın yerləşir. Düz astanovkanın göstərdiyim xəttdə düz astanovkanın yanında yerləşir. İndi keçim digər otaqlarla tanış edeyim sizi. Bu mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi stol, stol. Bütün komponentləri var. Və bu əşyaların hər biri dediyim kimi evdə qalasıdır. Qapılar taxta qapılardır. Burada ev sahibimiz kifayət qədər geniş kladovkaları olan, şkafları olan belə bir geniş mətbəx yığıb və bu ərdəki əşyalarda qalacaq. Bu mənzilimizin birinci sanitar qovşağı, bu isə hamam otağıdır. Gördüyünüz kimi hamam otağımız da kifayət qədər genişdir və təmirlidir. Evimiz bir neçə il bundan qabaq təmir olunub. Biraz evdə ümumi xırdapara işləri var. Ancaq ümumi götürəndə evimiz yaxşı vəziyyətdədir və tam əşyalar var. Kim istəyir alıb rahatçılıqla kirayə də verə bilər belə evləri. Buyurun, bizi izləməkdə davam edin. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz.